Hamıya salam, mən Güliyə Mexra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün içərisi ətli pilmeni yeməyini hazırlayacağım. Bunu çoxları, yəni makaron kimi quru vəziyyətdə pişirir, süzür. Mən isə bunu həmişə sup kimi hazırlayıram. Həm belə doyumlu olur, həm də ki, dadlıdır. Bunun üçün bizə lazım olacaq, mən burada su götürmüşəm. Sonra pilmenik. Kartofşka, yəni bu şəkildə doğramışam, kubik şəklində balaca-balaca, dəfnə yarpağı və qurudulmuş alça, yəni turşu, zövqə görə roltun və nanə qurusu. Onu deyim ki, çox ləzzətli olur nanə qurusundan bişirən də pilmeniyi. İndi biraz su götürürük qazanda. İlk öncə duru yağı əlavə edirik. Zövqə görə duz. Rolton istəməyən qatmaya bilər, amma mən demək olar bütün yeməklərimi bundan bişirirəm. Dəfnə yarpağı 5-6 ədəd hardasa. Həm yeməyimizə ətir verir, həm də dad verir. Bir də alça qurusu, yəni turşu. Bu turşu da yeməyi turşu məzə eləyir. Nanə qurusu əlavə edirəm. Yaxşı-yaxşı qarışdırıram. Və qoyuram qaynamağa suyu. Və su qaynara düşdükdən sonra ilk öncə doğradığım kartofları əlavə edirəm. Qarışdırıram. Və pilmeniləri. Mən burada 40 ədəd pilmeni götürmüşəm. Yəni qazanımın razmerinə yetdik. Qarışdırırıq. Və orta xodda ağzını qapaqla örtərək qoyuruq pişməyə. Bir az qaynadıqdan sonra kartoşkasını, pilmeniyini yoxlayırıq ki, bişib yoxsa yox. Və ən sonda da üzərinə göy əlavə edə bilərsiniz, təbii göy. Mən burada göy soğan və cəfəri götürmüşəm. Yaxşı-yaxşı qarışdırırıq və son 5 dəqiqə qaynadıqdan sonra artıq bizim pilmeni supumuz da hazırdır. Baxın, görünüşü də rəngarətdir, çox ləzzətlidir. Siz də hazırlayırın. Bu üsulla çox xoşunuza gələcəkdir. Həm bu üsulla doyumlu olur. Əgər ailəniz böyükdürsə, belə yaxşıdır. Və siz bunu xamayla və yaxud da mayonezlə yiyə bilərsiniz. Onda da ləzzətli olur. Bugünlük bu qədər. Videomu bəyəndinizsə, like edin. Sağ olun, sağlıqla qalın.